Acın kurban başına ne Hüseyin'im vay Hüseyin'im vay. Müğənni Nadir Qafarzadə Sos Uşaq Evində böyüyən şəhidimiz Səbuhi Əhmədovun dəfnində iştirak edib. Bu haqda sənətçi sosial şəbəkə hesabında bildirib. Dəfində gözyaşlarına hakim ola bilməyən Qafarzadə Instagram hesabında görüntülər paylaşaraq Səbuhinin vəfatına görə çox kədərləndiyini deyib. Yetim şəhidim, toyuna gələ bilmədim, məzarına gəldim. Səbuhi Əhmədov, çox ürəkləri yandırdın. Allah şəhidlərimizə rəhmət etsin. Səbuhim laylay, şəhidim laylay. Xatırladaq ki, Səbuhi Əhmədov ötən gün ermənilərin təxribatı nəticəsində şəhid olan 50 qəhrəmanımızdan biridir. Sos Uşaq kəndində valideyn himayəsindən məhrum böyüyən şəhidimiz Bakıda 2-ci Fəxri Xiyabanda dəfn edilib. Hüseynim vay, Hüseynim vay, şəhid.